Elikram Cəmalovun küləkəninin milyonluq biznes imperiyası, avtomobil kolleksiyası, biznesinin və qohumlarının siyasəti. Araştırmaçı jurnalist Həbib Mütəzər maraqlı yazı paylaşıb. Yazıda bildirilir ki, oxuyun və görün ki, ölkənin müdafiəsi üçün ayrılan milyonlar hansı məqsədlərə, silahlara xərclənir. Jurnalist qeyd edir ki, şəkildə gördüyünüz şəxs Bakı Dövlət Universitetinin Hüquq fakültəsində təhsillə난. Belki maşıncan Cənğüdənlə gəzən Elmir İsmayilovdur. Müdafiə sənayesi nazirliyi aparatının rəhbəri olmuş Üzeyir Ərəs oğlu İsmayilovun oğludur. Üzeyir həm də sabiq nazir Yavər Cəmalovun qardaşı, iş adamı Əli Kəram Cəmalovun kürəkəndidir deyə müntəzir qeyd edib. Dövlət qulluğunda fərqlənməyə görə medal ilə təltif olunan Üzeyir İsmayilovun Azərbaycanda 2 şirkəti var: Urel MMC və Elmir MMC. Oğul Elmirin isə İstanbulda Mayak adlı beynəlxalq yük daşımaları şirkəti var. Azərbaycan, Rusiya, İran, Gürcüstan, Çin, Türkiyə və İraqda ofislərdə yerləşir deyə müntəzir yazısında bildirib. Avtoş məmur balağsının avtomobil kolleksiyasına da nəzər salan müntəzir siyahını da təqdim edib. Belə ki, İsmailovların avtomobil kolleksiyasına Mercedes GL-Class 63 markalı 90ZZ009 avtomobili, Porsche Panamera markalı 90ZZ009 nömrəli avtomobil, Toyota Camry markalı 10AD011 nömrəli avtomobil. Mercedes S63 markalı 90 ZZ009 nömrəli avtomobil. Mercedes Benz və Volkswagen markalı 90 OS009 nömrəli avtomobil daxildir. Əmici UVC İsmayilov isə Havan nəqliyyatında Baş Gömrüq İdarəsinin rəisinin məvnidir. Ölkədə mərmər monopoliyasına nəzarət edir deyə Həbib Müntəzir yazısında bildirib